Salam əziz müəllimlər, müəllim olmağa hazırlaşan namizədlər. Mən Günel Əliyeva. Bu dəfə sizinlə sürətli öyrənmə proqramı kitabından olan açıq stereotipli testlərin bəzilərinin video təhlilini bölüşəcəm. Olduqca maraqlı suallardır. Vətənin müəllimlərin işə qəbul imtahanı 2019-cu ilin elə qəbuluna, yəni 2019-cu il imtahanına belə deyim, düşmüşdü bu suallar, yəni bu tipdə suallar düşmüşdü. Və mən seçib istəyirəm belə maraqlı olanlar, ən maraqlı olanlarını sizə təqdim edeyim. İkinci sualımız Howard Gardner ilə bağlıdır. Deməli, sualımız belədir ki, Howard Gardnerin müəyyənləşdirdiyi intellekt tiplərindən hansına görə intellekt insanın özünü anlaması, öz hisslərini, istəklərini, ehtiyaclarını müəyyən edə bilməsindən ibarətdir. Təqdim olunan şəklə görülüş şəkildə bir nəfər özü ilə danışan, düşünən bir adamdır. Şəklə və kontekstdə əsasən sözü gedən anlayışı müəyyən edir. Əgər bir insan özü ilə çox danışırsa, öz dünyasındadırsa, özünü daha çox dərk edirsə, güclü və zəif tərəfindən xəbərdarsa, deməli bu insanın hansı qabiliyyəti güclüdür? Təbii ki, fərd daxili qabiliyyəti. Başqa bir sual. Mən istəyirəm başqa bir sualı sizinlə bölüşüm. Aha, məsələn, belə bir sual var kompetensiyalarla bağlı. Uğur bir şəhərdir mətnini yazın. Yəni, bunu mənim izahlarımı dinləmişsinizsə, bilirsiniz. Yox, əgər dinləməmişsiniz, mən sizə deyəcəm. Uğur bir şəhərdir, bu şəhərə gedərkən biliyi özünlə götür ki, dünya görüşün olsun, bacarığı özünlə götür ki, bildiklərini tətbiq edəsən, dediklərimi dönə-dönə təkrar et ki, vərdişin olsun, hörməti, qayğını, diqqəti götür ki, dəyərli olasan, əlamətlərini çox da ciddi alma, əsas qəlbini götür ki, keyfiyyətin olsun. Yəni, bunlar açar kompetensiyalardır. Kompetensiya səriştə deməkdir. Yəni, kitabda ümumiyyətlə başdan axıra kimi, bax, bu sürətli öyrənmə proqramının açıq situasiya tipli testləridir. Və bir başqa sual, burada çox maraqlı suallar var. Mən onları istəyirəm, hansılar ki, aha, bax, bunu təqdim edir, nisbətən qısa vaxt tələb eləyəcək, çünki mənim ürəyim doludur bu maraqlı hekayə tipli suallar haqqında danışmaqla bağlı. Ona görə heç olmasa qısa danışmağa çalışım. Şəkildə əsəbi adam görürsünüz, baxın şəkilə. Əsəbi adamı görürsünüzmü? Aha, əsəbi adam görürsünüz, o öz davranışı ilə digərlərinin çaşqınlığına və təəccüb dolu baxışlarına səbəb olub. Onun şəkli əsasən xəyal gücünüzlə ünsiyyət problemi adlı hekayə quran. İndi qısaca quracağım hekayəni. Məsələn, belə deyək də, belə düşünək ki, bu bir məktəb direktorudur və digərləri isə məktəbin müəllimləridir. Direktor müəllimlərdən birinə bərk əsəbləşib, qəzəblənib. Niyə? Çünki o çox, belə deyim ki, əsəbi valideynlərdən birinin övladına iki qiyməti yazıb. İndi ki, formada desə, birinci səviyyə yazıb və valideyn də gəlib məktəbə bir münaqişə yaranıb. Direktor da müəllimi danlayır ki, sən axı niyə o uşağa bu qiyməti yazdın və belə bir hal baş verdi. Yəni, bu əməlli başlı söz söhbəti və davaya səbəb olub. Deməli, indi bu onu göstərir ki, burada müəllimin ümumiyyətlə şəxsiyyət kimi yanaşma ilə bağlı problemi var, yəni ünsiyyət problemi var. Bu ünsiyyət problemi də ondan irəli gəlir ki, məktəbin direktoru müasir dövrün tələblərindən, yeniliklərdən xəbərdar deyil və o köhnə düşüncəli, köhnə fikirlidir. Yəni, hər kəsin, ümumiyyətlə, hər kəsin yanında bir müəllimi başqalarının yanında alçaldır, təhqir edirsə, təbii ki, bu ünsiyyət problemindən xəbər verir. Bax, beləcə öz fikirlərimizi əsaslandırırıq. Ona görə ünsiyyət problemi var ki, bəlkə də onun özünə də şəxsiyyət kimi yanaşılmayıb. Çünki bir insan özünü nə zaman şəxsiyyət hesab edir ona şəxsiyyət kimi yanaşıldığında. Bir başqa sualımız, 85-ci sual, nə görürük burada? Sərçə və ona çörək uzadan bir nəfər. Yəni, insanlarda mərhəmət hissinin formalaşdırılması, müasir təlimin hansı formalaşdırılmasına müasir təlimin hansı prinsipi daha çox təsir edir? Mən belə düşünürəm ki, yəni insan nə vaxt xeyirxah olur, daha xeyirxah olur. Mən belə düşünürəm ki, bir insanın şəxsiyyət olmasına ən çox ona şəxsiyyət kimi yanaşılma təsir edir. Çünki bir insana əgər şəxsiyyət kimi yanaşırsansa, müasir təlimin belə bir prinsipi var. O zaman o şagird özünü artıq, əgər sən şagirdə bilə yanaşırsansa, daha yəni, özü şəxsiyyət kimi hesab edir, öz fikirlərinə görür ki, dəyər verirlər. Bu zaman onun içində aqressiya, qəzəb və əsəb olmur. Digərlərinə qarşı da mərhəmətli davranır. Bax, belə düşünürəm, onu görmüş şəxsiyyətə yönəlmiş təlim prinsipi ilə əlaqələndirmişəm.
Və daha sonra bir sual, belə bir sual var, burada şeir yazmışam. Gül üstündən qonan arı, dalğa dənizlərin yarı. Bu dünyanın bəxtiyarı olsaq ömür nə gözəldir və arı şəkli gül üstündən tərəfi göstərməliyəm. Gül üstündən qonan arı. Sual isə belədir ki, şəkil və şeirin sizdə yarattığı təəssüratınızı qələmə alın, elə yazmağa çalışın ki, müasir təlimin inkişaf ediciliyi prinsipinə əsasən istedadınızı üzə çıxarsın, düşüncələriniz, axı hər insanın kəlmələrini ürəyinə yazdırdığı qələm var. Yəni, belə söyləyim də, bu şəkil məndə hansı fikri yarattı, hansı təəssüratı oyatdı, təbiət və gözəllik, insan və onun təbiətə yanaşması, yəni bununla əlaqələndirə bilərik, öz fikrimizi bölüşə bilərik, inkişaf ediciliyi. İndi bu onunla bağlıdır ki, əgər şagirdin belə bir istedad varsa, şeir yazırsa və yaxud yaradıcılığı varsa, digər yaradıcılıq istiqaməti varsa, müəllim ona dəstək olmalıdır, onun o istedadını, potensialını üzə çıxartmalıdır, inkişaf etdirməlidir. Başqa bir sual da oxuyum. Daha sonra bu videonu yekunlaşdıracağım. Ama elbette ki bu kitapta olan testleri beğendiniz siz. Ama onu da sizinle bölüşeceğim. Aha. Bu mesela böyle bir görüm hansını təqdim edeyim. Bu şekilde güller görürsünüz. Güllerin ləçəklərinə baxanda müasir təlimin hansı üsulu yada düşür? Bakalım bura. Mən düz göstərirəm mi? Aha. Güllər görəndə bu güllər müasir təlimin hansı prinsipini yada salar? Dərhal düşünürük. Ümumiyyətlə, müasir təlimin 7 prinsipi var. Şəxsiyyətə yönəlmiş təlim, inkişaf ediciliyi prinsipi var. Deyək ki, təlim tərbiyəsinin çevikliyi var, qabaqlayıcı təlim var. Yəni biz bunu dialoji təlim, əməkdaşlıq prinsipi, bunu həm məsələn əlaqələndirə bilərik. İnkişaf ediciliklə deyək ki, əlaqələndirə bilərik. Məsələn, güllərdir. Yəni buna uyğun olaraq tutaq ki, müəllim tapşırır ki, şagirdlərə bu güllərə baxın və buna əsasən bir şeir yazın, hekayə yazın. Və bu bir rəsim əsəri kimi düşünə bilərik ki, yəni hansı uşaq rəsim çəkib, gül çəkib, müəllim onun o istedadını üzə çıxardır ki, bu uşağın belə bir gözəl əl qabiliyyəti var. Yəni bu şəkildə buraya əlaqələndirə bilərik. Belə suallar çoxdur ama yani mən videonu yekunlaşdırmalıyam. Sadəcə olaraq nümunə göstərdim və mən onlardan sizə təqdim etmək istəyirəm. Kitabda yani gördüyümüz kimi açıq situasiya testlər var ki, bu testlərlə siz kurikulum sözünün əsl mənasında dərk edəcəksiniz. Şəkilli suallar. Bunlar sizə çox maraqlı gələcək və ona görə də növbəti videolarımda da sizinlə bölüşəcəm sürətli öyrənmə proqramı kitabından situasiya tipli testlərin izahını. Hələlik deyirəm, görüşmək üzrə.